Gənclər və İdman Nazirliyi Milli Mətbuat Günü münasibəti ilə tədbir keçirib. Tədbirdə çıxış edən Nazir Mavinləri İntiqam Babayev və İsmail İsmailov jurnalistləri təbrik edib. İsmail İsmailov deyib ki, Azərbaycan idmanının təbliğində idman jurnalistlərinin əvəzsiz rolu var. İntiqam Babayev də öz növbəsində gənclər sahəsində yazan jurnalistlərə gələcək fəaliyyətlərində uğurlar arzu edib. Daha sonra qurum jurnalistləri mükafatlandırıb. Qeyd edək ki, mükafatlandırılan jurnalistlər arasında Yurt Televiziyasının əməkdaşı Nərmin Əhmədli də var. Zümrüd İbrahimova, Vüsal Babayev, Yurt Xəbər.